Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Masallı şəhərində yerləşən və Köhnə Bazar adı ilə tanınan ticarət mərkəzində güclü yanğın başlayıb. Referans Az xəbər verir ki, hadisə yerinə bir neçə yanğın söndürmə briqadası cəlb edilib. Əfəyən yanğınla bağlı məlumat yayıb. Bildirilib ki, qurumun 112 qaynar telefon xəttinə Masallı şəhərində bazar ərazisində mağazada yanğın olması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fünin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunublar. Hazırda yanğın söndürmə işləri həyata keçirilir. Əlavə məlumat veriləcək.